Elə bildim həyat məni əzəcəkdi. Yox, əzmədi. Çarasından siləcəkdi. Yox, silmədi. Varlığından bezəcəkdi. Yox, bezmədi. Təkcə bezən sən olsan da. Bezdirmədim ömrü boyu bir kimsəni. Bir yaxşılıq etməsəm də pis olmadım. Nə işinə zərər verdim, nə kimsəni badalağa top dək verib pas olmadım. Qeybətimi söyləsən də arxamca sən, elə bildim bunu gördüm? Yox, görmədim. Siyahımda sonuncu fərd sən olsan da, bu olaydan nə incidim, nə də bezdim. Təkcə bezən sən olsan da. Bacarmırsan yaxşılığı, pislik etmə. Kömək əlin qısadısa, uzun bilmə. Rişkənd edib alçaqlığa durub getmə, təkcə bezən sən olsan da. Əvvəlcə bax, özün kimsən, çəkin sənin nə qədərdir. Bu həyatın bazarında dəyərlisən qiymətli daş nə qədərdir, mətağının dəyərində? Yox, görmədim dəyərini, bunu satan sən olsan da. Elə bildim qazancındır yanşaqlığın, mən səhv etdim. Etdiyindən qalib kimi həz almağın görünmədi. Mən görmədim, təkcə qoçaq sən olsan da. Elə bildim həyat mən əzəcəkdi. Yox, əzmədi. Kürsüsündə lağa qoyub güləcəkdi. Yox, gülmədi. Kimliyini anlamayan uşaq kimi üz hökmündə döyəcəkdi. Yox, döymədi. Ancaq səni bu gözümdə rəzil kimi canı dildən öyəcəkdi. Bax, bu oldu, gec də olsa, təkcə qalib sən olsan da. Bax, bu oldu, gec olsa da, təkcə qalib sən olsan da.